Salamlar, natural ətlər mövzusu ilə izahımıza davam edəm. Hər gün ardıcıl olaraq bu test toplusunun artıq sizlər üçün izahını verəcəyim. Natural ətlərin bölünmə əlamətləri, qalıqı bölmə, 1-dən 47-ə qədər olan sualların izahını verəcəyim. Birinci sual ilə izahımıza başlayaq. Sual 1. Nə deyilir? Ədədi 17-yə böləndə natamam qismətdə, ədədimiz x olsun. 17-yə böləndə natamam qismətdə 3, qalıqda 16 alınır. Və deyir, bu ədədi tapın. Buradan x-in tapılması, yəni bölünənin tapılması üçün böləni natamam qismətə vurub üzərinə qalıb gəlməliyik. 51 üstə gələk 16 bərabərdir 67. Doğru cavab olur 1-Y variantı. Üçüncü sual. Ədədlərin hansı 18-ə bölünür? Ümumiyyətlə, 18-ə bölünmək üçün ədəd həm 2-yə, həm də 9-a bölünməlidir. İndi biz burada birbaşa baxım, burada olacaq doğru cavab D variantı. Niyə? Çünki 47754 var. 47754 sonu 2 cüt rəqəmlə bitir deyə 2-yə bölünür. Rəqəmləri cəminə baxaq bunun. Bərabərdir. 11, 15, 20, 24. 24... 4700, o düz hesabladım mı? 11, 18, 23, 27. Hə, 11, 18, 23, 27. Aha, 27 9-a bölünür deyə, həm 2, həm 9-a bölünürsə, deməli, bax, bu ədəd doğru cavab olur, D variantı. 18-ə bölünür. Daha sonra baxaq 4 nömrəli məsələ. Ədədlərdən hansı 15-ə bölünür? 15-ə bölünməsi üçün ədəd həm 3-ə, həm də 5-ə eyni zamanda bölünməlidir. Birbaşa mən B variantını yazıram. 34740 ədədi var. 34740 ədəd yazılıbdır burada. Buna baxaq indi biz. 5-ə zaten bölünür. Nə üçün? Çünki 5-ə bölünmə əlaməti sonu 0 və 5-lə bitməlidir. 3-ə bölünməsi üçün isə rəqəmləri cəmiyim. 3-ə bölünməlidir. 14, 18. Bəli, 18 3-ə bölündüyünə görə, həm də bu ədəd 5-ə bölündüyünə görə ədəd 15-ə bölünür. Doğru cavab olur B variantı. 5 nömrəli məsələ. Ədədi 8-ə böləndə qalıqda hansı ədəd ola bilməz? Əgər ədədi biz 8-ə bölürsə, qalıq heç vaxt, bax bu, böləndən böyük ola bilməz. Deməli, əgər ədəd hər hansı bir ədəd 8-ə bölünürsə, qalığımız heç vaxt 9 ola bilməz. 8-ə böyük ola bilməz. 9, daha doğrusu 5 doğru cavab olur. D variantı. 7 nömrəli məsələ. M bərabərdir. 1 vur 2 vur 3 vur 4 vur 5. 10-a qədər. 6, 7, 8, 9, 10, plus 1. Ədədinin 15-ə bölünməsindən alınan qalığı tapın. Mən deyə bilərəm ki, bax, bu hasil 15-ə bölünür. Çünki 15-ə bölünür ona görə ki, həmən bu hasilin içində 15-in vurukları var. 3 və 5 var. Əgər bu hasil ümumilikdə 15-ə bölünürsə, deməli, qalıq doğru cavab qalacaq 1. Deməli, ədədinin 15-ə bölünməsindən alınan qalıq 7 doğru cavab olacaq B variantı. 9 nömrəli məsələ. 4A, 5B, 7. Ədədini, 5 rəqəmlər ədədi 3-ə tam bölünür. A plus B cəmi hansı ədəd ola bilməz? A plus B cəmi. Deməli, 4 plus 5 plus 7 cəmini tapaq əvvəlcə 9, 16. Deməli, A plus B cəmi 18 ola bilər. Yəni, 2 olsun ki, 5-ə, daha doğrusu 3-ə qalıqsız bölünsün. 2 ola bilər. Daha sonra 9-u yoxlayaq, baxaq görək. A plus 9 ola bilərmi? 16-ın üzərində 9 gələndə 25 eləyir. 25 eləyir. 25 artıq 3-ə bölünə bilmədi. Deməli, 9 ola bilməz. Həmən bu cəm A plus B fərqli olmalıdır 9-dan. 25 eləyir. Yəni, 25 3-ə bölünmür. 9 doğru cavab olur B variantı. Davam edək növbəti sual ilə. Növbəti suala baxaq. 10-cu bu tipdədir. 11-ə baxaq. 11. 11. Ədədlərdən 2 və 5-ə bölünəni göstərin. Deməli, 2 və 5-ə bölünən ədəd 2-ə bölünməsinin sonu cüt rəqəm olmalı. Sonu cüt rəqəm 1D variantındadır. 1690. 1, deməli, Y variantındadır. Mən hələ ki, belə yazdım. 2368. Bir də C variantındadır. 1472. 2-ə bölünür bunlar. Və eyni zamanda 5-ə bölünməli. 5-ə bölünməsi üçün ədədin son rəqəmi 0 və 5 ilə bitməli. Deməli, doğru cavab olur. 11D variantı. Növbəti sual. 13. 13. Bölən 5 olarsa, alına bilən qalıqların cəmini tapın. Qalıq mütləq böləndən kiçik olmalıdır. Mən alına bilən qalıqlar 1 ola bilər, 2, 3, 4 ola bilər, 7. Doğru cavab olur 10. 13 doğru cavab oldu A variantı. Daha sonra 14-də bu tipdə məsələdir. 15-ə baxaq. 15. 23-ə böldükdə qalığı 15 olan ədəd hansıdır? 23-ə, bu ədədləri əslində bir-bir bölüb yoxlamalıyıq. Deməli, burada olacaq səhv eləmirəmsə.
705 yoxlayaq. 705 bölək 23-ə. 23, 70-də 23, 3 dəfə çıxıram 69, qaldı 15. Bəli, elə 3, 30 daha doğrusu. 30, aha, qalıb 15. Doğru cavab olur 15, Y variantı. 17 nömrəli məsələ. 15, Y variantı. 17 nömrəli məsələyə baxaq. Ulduzun əvəzinə hansı rəqəm olmalıdır ki? 6, 4, 3, ulduz. Ədəd 9-a bölünsün. 9-a bölünməsi üçün rəqəmlər cəmi mütləq 9-a bölünməlidir. Hər iki rəqəmlər cəmi 13 eləyir. Əgər bura bir dənə 5 əlavə olunsaydı, ulduzun yerində gəlir 5 dursaydı, 18 edərdi ki, 18 9-a bölünərdi. Deməli, 17 doğru cavab olur. C variantı doğru cavab olur 5. 5 olmalıydı. 19 nömrəli məsələ. X-in yerinə hansı rəqəm yazdıqda? 5, 3, 2, 86, 2, 3. 7 rəqəmlə ədəd 9-a bölünür. 9-a bölünməsi üçün rəqəmlər cəmi 8 plus 6 plus 3. 9-a bölünməli 8, 16, 22, 25. Əgər x-in yerinə 1 olsaydı, 1 plus 1. Çünki 2 yerdə x var. Bax, 1 plus 1. 25-in də üstünə 1 plus 1, 2 gəlsə 27, 9-a bölünərdi. Deməli, x bərabərdir, 1 olardı. 19 doğru cavab olur. C variantı. 20 nömrəli məsələyə baxaq. Məsələ 20. A natural ədədini 10-a böldükdə, natamam qismətdə C, qalıqda 8 alınır. Bax belə, A ədədinin 5-ə bölünməsindən. Deməli, buradan mən əgər A-nı tapsam, 10C plus 8-ə bərabər olar. Deməli, mən buradan bölünəni tapmaqdan türüb, bölənini natamam qismətə vurub, üzərinə qalığı gəlməliyəm. Buradan indi deyək ki, həmin bu A ədədinin, yəni 10C plus 8-in 5-ə bölünməsinin alınan natamam qismət tapın. 10C-də 5-ə böləndə 2C ilə, yəni 5-i 2C-yə vuraq ki, 10C alına bilsin. 10C qalır, 0, çıxanda 0. Bax, burada bir plus işarəsi olduğuna görə, burada plus yazırıq, 8 düşür aşağı, 8-də 5, bir dəfə 3. Deməli, natamam qismət 2C plus 1, 20 doğru cavab olur, B variantı. Davam edək 21 nömrəli məsələ ilə. Məsələ 21. 21. A natural ədədini 8-ə böləndə qalıqı 7 alınır. Belə A-ların ən kiçik qiyməti 15 ola bilər. Çünki həqiqətən 15-i 8-ə böləndə 1, qalıq 7. Nədir tapdım? Tez belə olan halda 8-in üstünə 7 gəlin, bərabər 15. Deməli, A ədədini tapmış olduq. 2A plus 1. 2A plus 1 ədədimiz onda 2 vurulsun. 15 plus 1 bərabərdir 31. Ədədini 8-ə böləndə, 31-i 8-ə böləndə 3, qalıq düşər 7. Qalığı soruşur, doğru cavab olur 21, A variantı. Davam edək. 21 yazdıq. 22 də bu tipdə, 23 də bu tipdə, 24. 24. 6 rəqəmli ədəd verilib bu şəkildə. Ədədin 6-ya bölünməsinin A-nın mümkün qiymətləri cəmini tapın. Ədəd 6-ya bölünməsi üçün eyni zamanda həm 2-yə, həm də 3-ə bölünməlidir. Bax belə, son rəqəmi A-dır. 2-yə bölünməsi üçün sonu cüt rəqəmlə bitməlidir. 0, 2, 4, 6, 8 olmalıdır. 3 rəqəm 3-ə bölünməsi üçün isə rəqəmlər cəmi 3-ə bölünməlidir. Bir hələ bir yerdə qalan rəqəmlərin cəmini tapaq. 7, 10, 22. Düzdür. 11, 14, 22. Əgər A bərabər 24 olsa, bax 24, 27 və bir də 30 olsa, bölünər. Elə deyilmi? 24-dür, 22-dir, üzərinə 2 gəlim ki, 24 olsun. 22-dir, üzərinə 5 gəlim ki, 27 olsun. 22-dir, üzərinə 8 gəlim ki, 30 olsun. Yəni, rəqəmlər cəmi 3-ə bölünsün. Ortaqları seçirəm. 2, 2, 8, 8. Deməli, A-nın ala biləcək qiymətlərin cəmi doğru cavab olur 10. Daha sonra 26 nömrəli məsələ. 25-də bu tipdədir. 26. N-in hansı qiymətlərində N-in hansı qiymətləri 5 rəqəmli 7102 N4 ədədi 3-ə bölünür. Ədədin 3-ə bölünməsi üçün rəqəmləri cəminə baxaq. Birinci bunun plus 2 plus 4 bərabərdir. 14 düzdür. Deməli 18 olarsa, yəni və yaxud da 1, 15 olarsa, üzərinə 1 gəlsək, daha sonra 18 olarsa və bir də 7, 1, 4, 7. Doğru cavab olur D variantı. Yəni 21 olarsa bölünər. 28 nömrəli məsələyə baxaq. 28. 14, 7, 7, 7, 6. 147776 vurulsun. 147773. Ədəd hasilinin 7-yə bölünməsindən alınan qalığı tapın. Bax, 14 7-yə bölünür. 7, 7, 7. Bura qədər 7-yə bölündü.
alınan qalıq 6 olur. Və yenə bax bu ədəd, yəni 14777-yə 7-yə bölünər, qalıq qalar 3. Bu hasili tapaq. Bu hasili vurub 7-yə bölünməsi çox uzun bir prosesdir. Mümkün deyil, yəni çox vaxtımız aparar. Ona görə də biz həmişə bax bu yoldan istifadə edirik. Bizim işimiz ancaq qalıqlarlandır. Qalıqları bir-birinə vururuq, bərabər 18 alırıq. Deməli biz həmin bu hasili 7-yə bölməkdənsə elə bu qalığı, yəni qalıqların hasilini 7-yə bölsək, doğru cavabı almış olarıq. Qalığı soruşur, doğru cavab 4, 28, C variantı. 30 nömrəli məsələ. Məsələ 30. 30. 7, 2, 2, 3, Y. 5 rəqəmli ədədini 5-ə böləndə qalıqı 4 alınır. Əgər bu 5 rəqəmli ədəd 5-ə böləndə qalıqı 4 alınıbsa, ya sonu 0-dır, ya da 5-dir, düzdür. Deməli, Y ya 0-ın üstünə 4 gələndə 4 olmalıdır, ya da 5-in üstünə 4 gələndə 9 olmalıdır. Daha sonra həmin ədədin 18-ə tam bölündüyünü bilərik. 18-ə bölünürsə, ədəd həm 2-yə, həm 9-a eyni zamanda bölünməlidir. Yaxşı, 2-yə bölünürsə, axı bunun son rəqəmi 9 ola bilməz. Getdi. Deməli, Y mütləq 4-ə bərabərdir. Buradan Y-i silirəm, yazıram və yaxud da buradan yazıram. 7, 8, 2, 3, 4. Y-i tapdıq. Y bərabərdir 4. Daha sonra 18-ə tam bölünür. 18-ə tam bölünürsə, bu ədəd həm də 9-a bölünməlidir. Rəqəmlər cəmindən gedək. 7 plus 2 plus 3 plus 4 bərabər 16. Deməli, ikisi də bərabər olmalıdır 2. İkisi də 2-yə bərabər olsun ki, 16-ın üstündə 2 gələndə 18, 18 9-a bölünsün. X-Y hasilini soruşur bizdən. Görsün necə maraqlı məsələdir. 8. Başdan ayağa məntiqdir deyə bilərik. 32 nömrəli məsələ. Məsələ 32. 3-ə qalıqsız bölünən natural ədədləri 12-ə böldükdə alına bilən müxtəlif qalıqların cəmini tapın. 3-ə qalıqsız bölünən natural ədədləri 12-ə böləndə. Məsələn, bu ədədlər ilə 12-dən başlayar. 15, 18, 21, 24, 27, 30 və s. Gəlin bunları 12-ə bölək. 12-ni 12-ə böləndə 1, qalıq 0. 15-i 12-ə böləndə 1, qalıq 3. 21-i 12-ə bölərik. 1, qalıq, deməli, 8, 9. 24-ü 12-ə bölərik. 2, qalıq 0. Yenidən 27-yə baxaq. 27-ni 12-ə bölərəm. 2 dəfə, qalıq 3. 30-a baxım. 30-u 12-ə bölərəm. 2 dəfə, qalıq, deməli, 24. 24, 27. 2 dəfə, 24, qalıq 6. Belə. Burada bunu düzələdikmi? 12, 15, 18 olmalıdır bu. Üzürü sayın. 18-i 12-ə bölündə 1, qalıq 6. Hə. 18, unutdum. Bir dəqiqə, ötürdüm. Ötürdüm daha doğrusu. Unutmadım. 15, 18-i bölək 12-yə. 1, qalıq 6. İndi 21-i bölək 12-yə. 1, qalıq 8, 9. 24-ü bölək 12-yə. 2, qalıq 0. 27-ni bölək 12-yə. Sadəcə göstərməkdən ötürü bölürəm. Qalıq 6. 30-u bölək 12-yə. Deməli, 2, 24, qalıq 3. Qalıq 6. Aha. 0, 3, 6, 9. 0, 3, 6, 9. Hər dəfə deməli 4 vurqdan bir bu təkrar olunacaq. Deməli alına bilən müxtəlif qalıqlar 0-dır, 3-dür, 6-dır, 9-dur. Bərabərdir, doğru cavab olur 18. Alına bilən qalıqların cəmi 18 doğru cavabdır. 34 nömrəli məsələ. 34. AB ədədinin BA ədədinə bölünməsindən alınan natamam qisməti vahidə qalıq isə 36-ya bərabərdir. Yazdım. Və deyir ki, A-nın ola biləcəyi tam qiymətlərinin cəmini tapın. A-nın ola biləcəyi tam qiymətlərinin cəmini tapın. Baxaq. Buradan AB-ni tapaq. AB bərabərdir. BA-nı 1-ə vurmalıyıq. Yazmıram. Üstünə qalığı gəlməliyik. 36. Sadələşdirək. 10 açdaq elək B bərabərdir. 10B plus A plus 36. Bir tərəfə keçirəndə 10A-dan A çıxanda 9A minus 9B bərabər 36. Hər tərəfi 9-a bölək. A minus B bərabərdir 4. A minus B o zaman 4-ə bərabər olar ki, A 9-dur olsun, B 5 olsun, A 8 olsun, B 4 olsun, A 7 olsun, B 3 olsun, 6 olsun, 2 olsun və s. bu şəkildə. Yoxlayaq. Baxın, AB. AB ədədimiz 9 və 5-sə 95-i 59-a böləndə. Həqiqətən, natamam qismətdə 1, qalıqda 36 olmasını yoxlamalıyıq. Natamam qismətdə 1, qalıqda 36 alındı. A-nın 9 qiyməti ödədi. 84-ü yoxlayaq. 8 və 4-ü. 84 bölək 48. Həqiqətən, 1, qalıqda 36 alınır, ödədi. 73-ə baxaq. 73 bölünsün 37. Bərabərdir. 1, qalıqda 36 alınır, bu da ödədi.
62'ye baxaq. 62 bölü 26 artıq 2 dəfə düşür. Heç qalığı yazmıram. Çünki natamam qismətdə 1 olmalıdır. Ödəmədi. Deməli, A-nın ala biləcəyi qiymətlərin cəmini soruşur. 9 dəqiqə 8 dəqiqə 7 bərabər 17, 24 bizim doğru cavabımız edər. Daha sonra 35 nömrəli məsələ. Məsələ 35. 35. Həm 2-yə, həm 7-yə bölünən neçə ki rəqəmli ədəd var? Həm 2-yə, həm 7-yə eyni zamanda bölünən ədədlər eləcə də 14-ə bölünəcək. 14, 28 və s. Bunların ən, deməli, belə deyək, sonuncusu 2 rəqəmli 92-ni götürsə, 92 14-ə bölünməz, 96-ya baxaq, 96 14-ə bölünmədi, 98 bölünəcək, 98 bəli, 14-ə bölünsə 7 dəfə, 98 böl 14, 7 dəfə düşər, bəli, sonuncusu ən böyük 98-dir. Bunların sayını tapmaq üçün, en bərabərdir, 98-dən, böyük ədəddən, kiçik ədəd çıxıram. Aralandakı fərq, yəni bunlar görürük ki, 14-14 artıb. 14-də bölüb, üzərinə həmişə 1 gəlirik. 98-dən, deməli, 98-dən 14 çıxanda qalır 84. 84-də 14-də böləndə düşür 6. 6-ın üzərinə 1 gələndə 7. Deməli, həmin neçə ki rəqəmli ədəd var? 7 ki rəqəmli ədəd vardır. Ya da belə gedə bilmirsinizsə, 14, 28, üstünə 14-14 artırın. 42, üstünə 14 gəlin. 56, üstünə 14 gəlin, 70, üstünə 14 gəlin, 84, üstünə 14 gəlin, 98. 1, 2, 3, 4, 5, 6, 7 dənə. Belə də eləyə bilərsiniz. Yəni, sizin üçün hansı və necə uyğunsa o cür. 37. A bərabərdir. 7219 vuraq 35274 kvadratı. Plus 3. Ədədinin 4-də bölünməsinin alınan qalığı tapın. Necə böyük ədəddir? Hələ bunları bir-birinə vurmalıyıq, hələ bir kvadratda da yüksəltməliyik. Mümkün deyil, vaxtımız yoxdur. Qalıqlarla, bizim işimiz qalıqlarlandır. Əgər bunun sonunda 16 rəqəmi olsaydı və bunun sonunda 72 rəqəmi olsaydı, ədəd 4-də bölünərdi. Niyə? 4-də bölünmə əlamətinə görə sonu 2 0 ilə bitərsə və yaxud da son 2 rəqəminin, ədədin son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-də bölünürsə, deməli verilmiş ədədin özü də 4-də bölünməlidir. İndi baxaq, 19-dursa, deməli 16 olsaydı, əgər qalıqsız bölünərdi, 16-dan 9 çıxanda qalıq 3 qalır. Vuraq. 74, 72 olsaydı qalıqsız bölünərdi, 74 olduğuna görə 74-dən 72 çıxırıq, qalığı qalır 2, kvadrat plus 3. Bax, bu ədədlərin yerinə qalıqlar yazdım, başqa heç nə eləmədim. 6-nın kvadratı 36, üstünə 3 gəlirəm, bərabər 39. İndi bax, baxın, bu ədədi 4-də bölməkdənsə, elə bu aldığımız, qalıqda aldığımız ədədi 4-də bölsək, bizə yenə də doğru cavabı verəcəkdir. 36-nı 4-də bölündü, 9 dəfə qalıq 3, bizdən qalığı soruşurdu, doğru cavab olur 3. 38-də yazmaq istəyirəm, ötürmək istəmirəm 38-də. A bərabərdir 7506 vurulsun 16551 16551 kvadratı plus 4 25-ə bölünməsindən. Bu ədədin 25-ə bölünməsindən alınan qalığı soruşur. Belə deyək, 25-ə bölünmə əlaməti. Ədədin son 2 rəqəmlə əmələ gətirdiyi ədəd və yaxud da sonu 2 sıfır olarsa ədəd 25-ə bölünür. Burada qalıq qalır 6, burada qalır 1. Kvadratı plus 4 bərabər 49. Üstə gələk, deməli, yox, özür istəyirəm, 36. Üstə gələk 4 bərabərdir 40. İndi bu ədədin 25-ə bölünməsindən alınan qalığı soruşur. Ədədi 40-ı 25-ə bölək 1, qalıq olur 15. Daha sonra 39 nömrəli məsələ. 39. AB ədədini 9-a böldükdə qalıqda 5 alınır. Hər hansı bir natamam qisməti var və qalığı 5-dir. ABC ədəd 9-a tam bölünür. ABC ədəd, elə bir ədəd deyək ki, məsələn, AB olsun 14. AB 14 olsun. 9-un da 5 deyək, 14 olsun. Məsələn, AB bərabər 14 olsun. 1, 4, C ədədi. Əgər 9-a tam bölünürsə, deməli, bunun rəqəmləri cəmi 9-a bölünəcəkdir. Rəqəmlər cəmindən gedək. 1 üstə gələk 4 bərabərdir 5-dirsə, C bərabərdir 9-sə 5, 14. Aha, 5, 4. C bərabər olacaq 4. Doğru cavab olur 4. Bizə nəyə soruşur? Soruşur bizdən C-ni tapmaq tələb olunur. 39 doğru cavab olur. Variantı yoxdur, amma 4. Doğru cavab olur 4. Variantsızdır, 4 doğru cavabdır. 41 nömrəli məsələ. Məsələ 41-ə baxaq. 41. 41. X bölə Y.
bərabərdir 6 və qalıq 2. Y bölək Z bərabərdir 5, qalıq 4 olarsa X ədədinin son rəqəmini tapın. Z-ə özümüzdən bir rəqəm deyək. Məsələn, mən deyirəm ki, burada Z, bax, ikiz Y-lə, buradakı Y-lər bir-birinə əlaqəli olduğuna görə, bir-birinə əlaqəsi olan ədəd Z-dir. Z-ə 1 deyirəm. Tutaq ki, Z-1-dir. Onda Y bərabərdir. 5-i vuraram, 1-i üstünə 4 gələrəm, bərabər 9 olar. Y-nin 9 qiymətini gətirib buraya yazıram. 6, qalıq 2, X-də bərabər. 9 vur 6 plus 2 bərabər 56. Deməli, son rəqəmi soruşur. Son rəqəm həmişə 6 olur. Doğru cavab olur 6. Daha sonra 43 nömrəli məsələ. 43 nömrəli. M natural ədədin 7-yə böləndə qalıqda 6 alınır. M kvadrat üstə gələk. 3M üstə gələk 7. Ədədini 7-yə böləndə qalıqda neçə alınır? Deməli, M natural ədədin 7-yə böləndə qalıqda 16 alınır. Məsələn, M bərabərdir. 7 üstə 6 gələndə 13 olsun. Qiyməti yerinə qoyaq. 169 da gələk 30. 9 da gələk 7 bərabərdir. 169-un üzərinə 39 gələr. İçinə 7 gəlsə 215 edər. 215. Həmin bu ədədi 7-yə böləndə. 215-i 7-yə böləndə bərabər 30 düşür. Qalıq olur 5. Doğru cavab 5. Daha sonra 45 nömrəli məsələyə baxaq. Məsələ 45. N ədədini M kubuna böldükdə, baxın, M bölünsün, M kub bərabərdir. Natamam qismətdə 2, qalıqda isə 31 alınır. Və bilirik ki, buradakı M kubu mütləq qalıqdan böyük olmalıdır. Elə bir ədəd deyək, M ilə kiçik qiymətini soruşur da bizdən. Elə bir ədəd deyək ki, 3 ola bilməz. 3 olsa 3-ün kubu 27, 31-dən böyük ola bilməz. Deməli, M bərabər 4 olmalıdır. M-in 4 qiymətini gətirib yerinə qoyanda, N bölünsün, 4-ün kubu 64 bərabər 2, qalıq 31. M bərabərdir, ən kiçik. Ən kiçik M4 ola bilər. 64-ü vurarıq 2, üstünə 31 gələrik. 128, üstünə 31 gələndə 159. 159 N-in rəqəmləri cəmin soruşur. 1 üstə gələk 5 plus 9 bərabər 15. Doğru cavabdır. 46 nömrəli məsələ. Məsələ 46. Bəzi müəllimlər deyir ki, bu məsələnin arxada cavabı səhv verilib. Çox həqiqətən üzücü və çox təəssüf edici bir vəziyyətdir. Arxada cavab heç də səhv deyil. Ədədlərini 4-də bölündə qalıqda 2 alınır. 4-də bölünməsi üçün son rəqəmi 2 sıfırdan və yaxud da ədədinin son 2 rəqəmi 4-də bölünməlidir. Bizdən soruşur ki, indi A üstə gələk B bölünsün C plus D. Cəminin ən böyük qiymətini tapın. İkisinin ən böyük qiymətini tapmaqdan türü sürət ən böyük, məxrəc ən kiçik qiymət almalıdır. A plus B, ən böyük qiymət. Əgər burada 96 olsaydı, ədəd 4-də qalıqsız bölünərdi. Çünki 96 4-də bölünür. Amma qalıqda 2 qalırdı ya, 98 olur. Deməli, A plus B-nin yerinə 9 plus 8 yazıram. CD-yə baxaq. 0-0 olsaydı, ən kiçik olduğuna görə, yəni bölünərdi 4-də. Son üç rəqəmi 0 olduğuna görə. Amma qalıqda 2 aldığına görə 0-2 yazıram. 0 plus 2 bərabərdir. 17 bölü 2 bərabər 8 tam onda 5 doğru cavabdır. Və sonuncu 47-ni də bu şəkildə izah eləmək istəyirəm. 402 AB arxada cavab səhv deyil. Çox təəssüf ki. Ədədlərini 4-də böləndə qalıqda 3 alınır. 4-də bölünürsə və bizə nə soruşur? A üstə gələk B bölünsün C plus D ifadəsinin ən böyük qiymətini soruşur. Ən böyük qiymət üçün bunun, yəni A plus B-nin ən böyük qiyməti, C plus D-nin ən kiçik qiyməti tapmaq lazımdır. 4-də bölünürsə, indi baxaq, burada 0-0, burada isə 96 olmalıdır ki, 4-də bölünsün. A plus B-nin ən böyük qiyməti qalıqda 3 alınırsa 99 olacaq və 0-3 qalıqda 3 alınır deyə. Deməli, A plus B-nin 9 plus 9, 0 plus 18-i də 3-ə böləndə 6 bizim doğru cavabımız edir. Belə, bu qədər. Diqqətinizə görə sağ olun. Hələlik.